azad olunması uğrunda, ailəmizin dağılmaması uğrunda bütün dünya ictimaiyyətini köməyə səsləyirəm. Hüseynova Nisa Aqil qızı Moskva Dövlət Universitetinin Bakı filialının rektoru Nərgiz Paşayeva və köməkçisi Məhəmməd Osmanovun saxta ittihamları ilə atası Aqil Hüseynovun 5 yanvar 2017-ci il tarixində həbs olunaraq Kürdəxanı İstintaq Təzirtxanasına aparıldığını bildirir. Şikayətçinin iddiasına görə qarşı tərəf büdcədən yayındırdıqları 1 milyon 800 min manat vəsaiti atasının üzərinə ataraq həbs etdiriblər. Atası Aqil Hüseynovun Nərgiz Paşayevanın qızı Ülviyə Mahmudovanın təsisçisi olduğu Yurstyle MMC-də qapçı işlədiyini deyən isə bu işlərdə atasının əli olmadığını qeyd edib. Hüseynovun isə Aqil qızı. Orta məktəbdən 13 sinif şagirdiyəm, dərs alatçısıyam. Mən üzümü, canımdan da çox sevdiyim xalqıma, Azərbaycan xalqına tutub deyirəm ki, mənim atamı, yəni Aqil əziz oğlu Hüseynovu heç bir günahı olmadan, heç bir cinayət işi törətmədən, Moskva Dövlət Universitetinin Azərbaycandakı filialının rektoru, Professor Nərgiz Paşayevanın və onun köməkçisi Məhəmməd Osmanovun sifarişi ilə 5 yanvar 2017-ci il tarixində tutub Kürdəxanı İstintaq Təzirtxanasına aparıblar. Mənim atamın üzərinə atdıqları o qara pullar, özlərinin büdcədən yayındırdıqları 1 milyon 800 min manat mənim atamdan və mənim bütün yaxın qohumlarımdan qeyri-qanunsuz yolla şantaj yolunu almaq istəyirlər. Biz o pulu heç vaxt bir yerdə görməmişik. Mənim atam həmişə vicdanlı işləyib. Halal zəhmətinlə qazanıb hər qəpiyi. Atam Nərgiz Paşayevanın qızının Ülviyə Mahmudovanın təsisi olduğum Yurstyle MMC şirkətində konsert afişalarını yapışdıran qapıçı işləyib. O, həmin şirkətin nə baş direktoru, nə də müşavirə şurasının sədri olub. Nisə Hüseynova həmçinin babası Bakı Dövlət Universitetinin dosenti İbad İbadovun dəfələrlə tutulacağı ilə bağlı hədələr aldığını, həmçinin dayısı Telman İbadovun da öldürüləcəyi ilə bağlı təhdid edildiyini vurgulayıb. Telman İbadov da deyilənləri təsdiq edərək baş verənlərin əsassız və sifarişli olduğunu bildirib. Atamı günahsız yerinə tutandan sonra özü korrupsiya və cinayət işi içində üzən Məhəmməd Osmanov babamı Baş Dövlət Universitetinin kimi elmlər namizəd dosent İbadovu dəfələrlə onu tutduracaqla bağlı hədələyib. Əgər o tutdurmasa, babam və onun oğlu, yəni mənim dayım, hüquq elmləri namizədim Telman İbadovu təbii ölüm yaradaraq öldürdürəcəklə bağlı təhdid edib. Bundan başqa, Nərgiz Paşayev və onun köməkçisi Məhəmməd Osmanov hüquq mühafizə orqanlarına, Daxili İşlər Nazirliyinə, Dövlət Təhlükəsizlik Xidmətinə, Vergilər Nazirliyinə tapşırıqlar veriblər ki, bu nəsildə, bizim nəsilimizdə bir dənə də olsun başpapaqlı kişi qoymayın, hamısını həbs eləyin. İlkin olaraq bildirmək istəyirəm ki, 05-01 yanvar ayında, yəni 5 yanvar ayı 2017-ci il tarixində Yezinən bacımın yoldaşı Hüseynov Aqil Əzizoğlu Vergi Cinayətləri İbtidar Araşdırması Departamentinin əməkdaşları tərəfindən əsassız, qanunsuz, sifarişli, şantaj, böhtan xarakterli cinayət işi üzrə təqsirləndirilən şəxs qismində cəlb olunaraq saxlanılmışdır. Yəni, hazırda Kürdəxanı İstintaq Təzirtxanasında saxlanılır. Onun barəsində Cinayət Məcəlləsinin 213.2, 308.1-ci maddəsi ilə cinayət işi başlanmış və hazırda həmin cinayət işinin istintaqı həmin departamentdə davam etdirilir, orada aparılır. O ilə bağlı atam İbad Hüseynovunun bir dəfə ilkin olaraq yanvar ayında şahid qismində həmin istintaq işinə cəlb olunmuş və mən orada nümayəndə qismində iştirak etmişəm. Həmin proses zamanı müstəntiq Elvir Abdullayev iş üzrə mahiyyəti olmayan suallarla atama müraciət etmiş və nəticədə elektron versiyada öz yazdığı ifadə ilə atama təzyiq göstərərək həmin ifadəyə qol çəkməyi tələb etmişdir. Sonda şikayətçi xarici təşkilatlara və səfirliklərə müraciət edərək kömək istəyib. Mən üzümü tutub dünyanın bütün demokratik ölkələrinin səfirlərinə, ATƏT-in Bakıdakı ofisinin rəhbərinə, ABŞ-ın Azərbaycandakı səfiri Cənab Sekutaya, Amnesty International təşkilatına və insan haqları və azadlığı ilə məşğul olan bütün qeyri-hökumət
təşkilatların rəhbərlərinə səsləndirəm. Bir vətəndaş kimi atamın azadlığı uğrunda, atamın günahsız yerə həbs olunması uğrunda kömək eləyin. Kömək eləməyə çağırıram. Sonda onu da xatırladaq ki, səsləndirilən fikirlər Kanal 13-ün mövqeyini əks etdirmir və qarşı tərəfin fikirlərini işıqlandırmağa hazırıq.